sorğu sual belə mənə göndərib göndərmişlər Moskvadan. Sual cavab, sual cavab. Və orada bir sual var idi, mənim üçün müəmmalı qaldı. Mən onu anlamadım. Və mən orada olduğu kimi sizlərə elan etdim. Amma əslində şərtlər daha da asanmış. İtaliyadan qayıdandan sonra artıq mənim sualıma cavab verdilər və məlum oldu ki, orada səhv olubmuş. Ona görə mən sizə prosto indi deyim, bax necə işləyir bu aksiya. Bilirsiniz, prinsipə böyük dəyişiklik olmadı, amma hər halda. Deməli, hər bir məsləhətçi tutalaq, bu aksiyada iştirak edə bilər. Nə halda? Əgər bu ilin 14-cü kataloqundan başlayaraq, növbəti ilin 12-ci kataloquna daxil olaraq hər hansı bir direktor və daha yuxarı statusunu bağlasa, bu vacib məsələdir onu bilmək. Misal üçün, mən 13-də direktorluğu açmışamsa və mən orada bağlayacaqsa, deməli, mən də o səyahətə düşürəm. Yəni, hər bir kəs kim yeni rütbə açıb və bağladı, təbii ki, 11-də ya 12-də təsdiqləmək şərti ilə. Hər bir kəs orada iştirak edə bilər. Misal üçün, mən nə vaxtsa baş direktor statusunu açmışam. Mən onu təsdiqləməmişəm. Amma baş direktor statusunu bu ərəfədə təsdiqləyəcəksə, mən bu səyahətdə iştirak edəcəm. Baş direktor təsdiqləsə, o düşür. O da düşür. Düşəcək. Amma 11-də, 12-də təsdiqləməyəcək. Yəni, açılmışlar hamısı düşür. Bütün açılmış və təsdiq olunmuş statuslar hər bir kəs iştirak edə bilər. Bəli. Sən 13-də təsdiqləyəcəm, bu 14-dən başlayacaq. Hətta 11-də, 12-də təsdiqləməli bir əsəldə. 11-ci, 12-ci təsdiqləməli da mütləq direktor olmalı. Bu ne zəqrəyəm? 11-də, 12-də. Türkiyə düşür. 2020-ci ilin 11-ci və ya 12-ci əvvəl açıblarsa, onlar da Türkiyə düşürlər. Bəli. Mən sizə bir şey də vurgulayım. Bax, o sual mənim üçün müəmmalı idi. Bir cədə edəyəm, canlı efirlər bizi söndürür, nəsində? Kim canlı efir edir? Özümüzə çəkə bilərik. Mən sizə bir şey demək istəyirəm. Ha? Bu xəbərə elə gəlməyə. Yox, elə eləb də, xəbər budur. Xəbər budur, hər bir kəs kim bu ərəfədə direktor və daha yuxarı səviyyəsində olan adam statusunu bağlayacaqsa 11-də ya 12-də təsdiq eləməklə, şərti ilə onlar hamısı Türkiyə gedəcək. Yəni açılmışlar təsdiq eləyəcək, məsələm. Bəli, 13-də nədir? 12-də qutarım, 13-də. 13-də açıq. 4-də bağlayacaq. Yox, o təzə statusda gedəcək. Təzə statusda gedəcək. Təsdiq elədən sonra biraz aşağı düşdü. Düşdü, problem yoxdur. Əsas odur ki, 11-də, 12-də statusunu təsdiqləməlidir. Adı da zakriplonlu statusunda qalmalıdır. Kimə? Deyəcəm. Mən onu deyəcəm. Mən Marina Şkulanova ilə. Mən danışa bilmə, paralel sualınızı verirsiniz, sonra özünüz aranızda cavab verirsiniz. Bilmirəm, kim cavab verməlidir suallara. Mən Marina ilə danışdım, Marina dedi ki, bu hesabatlar ki, informasiya vərəqəsində vardı, onlar hələ tam dəqiq deyirlər. Mənə söz vermişdi ki, bir həftə ərzində o hesabat düzələcək, hələ ki, xəbər yoxdur. O hesabat düzələn kimi siz özünüz də hər bir kəs şəxsi kabinetində görəcək ki, nə inəmək lazımdır ki, o, həmin Türkiyədə iştirak etsin. Olmadığı halda da mənim ümumi öz hesabatım olacaq, lap lazım olanı sizə xəbər edəcəm də, demişdim sizə. Zəng vurub kimisə yoxlamaq istəyəndə soruşacaqsınız, mən sizə deyəcəm. Yəni, qayda bax budur. Bu ilin 14-cü kataloqundan başlayıb və gələn ilin növbəti kataloquna kimi, 12-ci ilin, 12-ci kataloqa kimi davam edir. Bu ərəfədə yeni status bağlanmalıdır. O 11-də ya 12-də təsdiqləməlidir öz adını.
və zakriplyonnə zvani, təsdiqlənmiş statusu və açdığı statusu olur. Hani, misal üçün deyir sizi, tutalım ki 14-cü kataloqda təsdiqləyib, sonra tutmayıb. Hə, indi tutmayıb. Tutdu düşür də 8 dəfə tutmayanda ara çox verəndə tutmur axı ilərsində. Sonra 11-də 12-də direktor statusunu təsdiqləyir amma zakriplyonnə zvanisi yoxdur. Yox, 8 dəfə eləməli. Zakriplyonnə zvanisi olmalıdır. Mütləq təsdiqlənmiş olmalıdır həmin o status hansını ki o açıb. Bu da çox qorxulu. 8 qatlı verdi. Dubaq kitabı belə olur. 4 dəfə stajını boyuna açıb. Məndə belə bir yer var. Belə danışaq. Doğru 4 dəfə stajını açıb dayanır. 3 qatlıqda fasilə verir. Bəli. Fasilə verir və gəlir başlayır bu qatlıqdan stajını açmaq. Açdı. Zikriplyon zvanisini aldı. Aha. Aldı. Ondan sonra daha 8 qatlı qalır da o zikriplyon zvanisini. 11-də 12-də də təsdiq, ondan sonra düşür, düşmür. Fərqi yoxdur, adı zikriplyon. 11-də 12-də təsdiq edib gedir. Ona görə sizi çaşdırmayın, elə suallardan, yəni ki, bu mütləq vacibdir. Nə burada, nə ayıb?